Ve burada da iki tane 16 menzilli iki mertebeli bina var. Bir grup jurnalist Ağdam'da səfərdə olub. Jurnalistler 30 illik işğal dövründə ermənilərin viran qoyduğu Ağdam'daki dağıntılarla tanış olub, qəbristanlığı ziyaret ediblər. Ən vacibi odur ki, biz uzun illər xəyallarımızda Ağdam'ı yaşatdıq. Bax, o gecələr, məsələn, mən öz kəndimizi, Mərzili kəndində küçələri bir-bir gəzirdim, evimizə dönürdüm xəyallarımda, yuxularımda. Eyni zamanda Ağdam'da da o cümleden, indi ona göre küçeler bize tanış gelir. Ama yeni nesil o küçeleri tanımırdı deyən onlara qəribə gelir ki, bu dağıntı necə ola bilər. Ama biz Ağdam'ın keçmişini de görmüşük, bugünün de müqayisə eləyəndə görürük ki, ermeniler çok büyük bir vandalizme yol veriblər, çok büyük bir beynəlxalq cinayete yol veriblər. Uşaqlıqdan Ağdam abu havası ilə büyümüşəm. Papam da Ağdamlıdır. Mənə deyəndə ki, Ağdam belə gözəl bir gəlib, bu halda görəndə adam istəsinməz pis olur. Mənim atam bura gəlir, mənim atam buranı tanımayıb. Uşaqlığı burada keçib, zamanlığı burada keçib. Yani bu vandallıq, terörizmi işlandırmaq lazımdır ki, beynəlxalq təşkilatlara çəkib, göstərib, gətirib bura sübut etmək lazım ki, biz vandallıq görmüş. Media nümayəndələri 18-ci əsrdə Pənahəli xanın tikdirdiyi Şahbulaq qalasında da olublar. Jurnalistlərə Ağdamın mədəni irsi barədə geniş məlumat verilib. Borcumuz bir jurnalist olaraq ondan ibarətdir ki, bütün bunlar haqqında məlumatları dünya birliyinə çatdıraq. Mən Azərbaycanda yeganə fransız dilli qəzetin təsisçisi olaraq elə bu səfərdə də bir neçə istiqamətdə, bir neçə məntəqədə sosial şəbəkələr vasitəsindən canlı yayım açaraq fransız dilində müəyyən paylaşımlar etdim və onları belə deyək canlı olaraq auditoriyaya, fransız dili auditoriyaya çatdırmaq üçün bir sıra yerlərdə bizim baş çəkdiyimiz məntəqələrdən canlı yayımlar etdim və müxtəlif paylaşımlar, şəkillər vasitəsilə müxtəlif paylaşımlar etdim. Və düşünürəm ki, biz bu işi mütləq davam etdirməliyik. Jurnalist olaraq bizim boynumuza düşən vəzifə, bizim bugün burada olmağımızın da əsas məramı həm də odur ki, biz bütün bunları çatdıraq, bütün bunları yayaq və tariximizdə olan bu hadisələri unutmayaq və unutturmayaq. Səfər çərçivəsində jurnalistlər Ağdamda minaların təmizlənməsi prosesini də izləyiblər.